Xəbərək içməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Ermənistanın baş naziri Nikol Paşinyan artıq Qarabağda ateşin dayandırılması barədə Bakı, Moskva və İrəvan arasında imzalanan üç tərəfli bəyanatdan irəli gələn öhdəliklərə əməl etmək istəmir. Azərforum.com-un yeni sabah istinada məlumatına görə bölgədə davamlı sülhə nail olmaq üçün Qarabağdakı separatçı rejimin silahlı dəstələrinin oradan çıxarılması nəzərdə tutulsa da Paşinyan bunun əksini deyir. O bildirib ki, Qarabağın müdafiə ordusu bölgədə qalacaq və suverenliyin garantiyası olacaq. Mənasız itkilər qaçmaq üçün müharibəni dayandıran 25-30 min əskərin əhəmiyyətli hissəsi müdafiə ordusunundur. Bu o deməkdir ki, Qarabağın müdafiə ordusu mövcuddur və olacaq deyə baş nazir bildirib. Dağlıq Qarabağda ateşkəsə nəzarət etmək üçün yaradılacaq Türkiyə-Rusiya birgə monitoring mərkəzinin harda yerləşəcəyini Azərbaycan qərar verəcək. Ox24.com Anadolu'ya istinadən xəbər verir ki, bu Türkiyənin Azərbaycana hərbi qüvvələr göndərməsi ilə bağlı qanun layihəsində əksini tapıb. Sənədə əsasən, Türkiyə-Rusiya birgə monitoring mərkəzi Azərbaycanın müəyyənləşdirəcəyi yerdə fəaliyyət göstərəcək. Qeyd olunub ki, Türkiyə hərbçi ilə yanaşı ehtiyac olarsa Azərbaycana mülki əməkdaşlar da göndərəcək. Layihəyə əsasən Türkiyənin Azərbaycana hərbi qüvvə göndərməsi iki ölkə arasında 16 avqust 2010-cu il tarixində imzalanan Türkiyə ilə Azərbaycan arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqaviləyə uyğun olaraq həyata keçiriləcək. Ölkəmizin öhdəliklərinə müvafiq olaraq görülən bu iş Azərbaycanın ərazi bütövlüyünü qəbul edən beynəlxalq hüquq, Birləşmiş Millətlər Təşkilatı, Təhlükəsizlik Şurasının qərarları və Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının prinsipləri ilə uyğun gəlməsi, bölgə xalqlarına da əminamanlıq və rifah üçün faydalı olacağı, həmçinin milli maraqlarımız baxımından lazım olduğu qiymətləndirilir. Sənəddə qeyd olunub, layihə Türkiyə Böyük Millət Məclisinə təqdim olunub. Bəyanatın Nikolun imtina etdiyi ilk mətni sensasiya. Ermənistanın Vatikandakı ex-səfiri Mikhail Minasyan öz Facebook səhifəsində 10 noyabrdakı üçlü bəyanatdan öncə baş nazir Paşinyana təqdim edilən, amma onun imtina etdiyi və nəticədə imzalanmayan razılaşma mətnini yayıb. Axaras xəbər verir ki, Minasyan Paşinyanın hər yalan bəyanatına sənədlə cavab verəcəyini bildirib. Bu sənin imzaladığın sənəddən öncə təqdim edilən variantlardan biridir. Bundan sonra sən daha ağır təklif aldın və o kapitulyasiya haqqında sənədi imzalayaraq çıxışı olmayan situasiya yaratdın deyə Minasyan bildirib. Qeyd edək ki, Minasyanın yaydığı sənəddə 10 bənd yer alıb. Bu sənədin noyabrın 10-unda imzalanan sənəddən xeyli fərqi var. Erməni silahlı qüvvələri Qarabağda saxlanılır. Qarabağdan tərəflərin öz tutduqları mövqelərdə qalması ilə bağlı heç bir bənd yoxdur. Azərbaycanın yalnız Ağdam, Kəlbəcər və Laçın rayonları qaytarılır. Şuşa ilə bağlı heç bir bənd yoxdur. Ermənistan münaqişənin tərəfi kimi tanınmır. Laçın dəhlizinin eni 10 kilometr olaraq müəyyən edilir. Rus sülhməramları köhnə Dağlıq Qarabağ Muxtar vilayətinin bütün sərhədinə yerləşdirilir. Regionda bütün xarici muzullar çıxarılır. Naxçıvanla əlaqənin təmini məqsədi ilə Azərbaycan üçün yeni yol çəkilir. Minasyan paylaşımda yalnız Ermənistan rəhbərliyinin sənədə reaksiyasını təqdim edib. Türkiyə Prezident Administrasiyasının Azərbaycana hərbi qüvvə göndərilməsi ilə bağlı hazırladığı qanun layihəsi Türkiyə Böyük Millət Məclisinə təqdim olunub. Ox24.com xəbər verir ki, layihə Prezident Rəcəb Tayyib Ərdoğanın imzası ilə göndərilib. Layihədə dost və qardaş ölkə Azərbaycanın işğal altındakı ərazilərinin azad edilməsi mübarizəsinin illərdir davam etdiyi xatırladılıb. Bildirilib ki, Ermənistanın 27 sentyabrda Dağlıq Qarabağın cəbhə xətti boyunca hərbi və mülki hədəflərə
hücumlarına cavab olaraq Azərbaycanın qanuni müdafiə haqqına əsaslanaraq başlatdığı hərəkət nəticəsində işğal altındakı ərazilərin azad edilməsi istiqamətində uğur əldə olunub. Türkiyənin beynəlxalq hüquq və qanuni suverenlik haqları əsasında Azərbaycanın ərazi bütövlüyü daxil bütün haqlarının müdafiə edə bilməsi üçün prosesin başlanğıcından etibarən dəstək verdiyinə işarə edilib. Nəticədə Azərbaycanın əks hücum əməliyyatlarında təmin etdiyi irəliləyişin meydanda yeni vəziyyət ortaya çıxardığı vurğulanıb. Sənəddə həmçinin Azərbaycan, Rusiya və Ermənistanın əldə etdiyi razılaşma istiqamətində 10 noyabr saat 00:00-dan etibarən bölgədə atəşkəsin təsis edildiyi və işğal altındakı bəzi bölgələrin müəyyənləşdirilmiş təqvimə əsasən Azərbaycana qaytarılmasına ehtiva edən plan xatırladılıb. Əldə olunan razılaşmaya əsasən atəşkəsə əməl edilib edilməməsinin monitorinqi məqsədi ilə işğaldan azad olunan Azərbaycan torpaqlarında müştərək mərkəz yaradılmasına diqqət çəkilib. Müştərək mərkəzlə bağlı sənəddə bu ifadələr yer alıb. Azərbaycanın müəyyən edəcəyi yerdə Türkiyə və Rusiyanın birlikdə quracağı müştərək mərkəzdə və bu mərkəzin icra edəcəyi fəaliyyətlərdə Türkiyə Silahlı Qüvvələri heyətinin və ehtiyaca göndərilən mülki heyətin xidmət etməsinin 16 avqust 2010-cu ildə imzalanan Türkiyə Respublikası ilə Azərbaycan Respublikası arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım razılaşması çərçivəsində ölkəmizin öhdəliklərinə paralel olaraq Azərbaycanın ərazi bütövlüyünü təsdiq edən Beynəlxalq Hüquq BMT Təhlükəsizlik Şurasının qətnamələri və Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı qanunları ilə uyğun olduğu bölgə xalqlarının rifah və sülh içində yaşamasına fayda verəcəyi milli maraqlarımız baxımından lazımı olduğu dəyərləndirilir. Bu mülahizələrlə Türkiyə Respublikası ilə Azərbaycan Respublikası arasında strateji əməkdaşlıq və qarşılıqlı yardım razılaşmasından irəli gələn öhdəliklərimizi yerinə yetirmək, atəşkəsin bərpası və pozuntuların qarşısının alınması, bölgədə sülh və sabitliyin təmin olunması məqsədi ilə Türkiyənin ali maraqlarını effektiv şəkildə qorumaq üçün hüquq miqdar və zamanı prezident tərəfindən təqdir və təyin olunacaq şəkildə Türkiyə Silahlı Qüvvələrinin müştərək mərkəzinin vəzifələrinin ifası istiqamətində hərəkət etmək üzrə xarici ölkələrə göndərilməsi, bu qüvvələrin prezidentin müəyyən edəcəyi əsaslara görə istifadə edilməsi ilə risk və təhdidlərin aradan qaldırılması üçün hər növ tədbirin görülməsi və bunlara imkan təmin ediləcək tənzimləmələrin prezident tərəfindən müəyyən ediləcək əsaslara görə edilməsi üçün Konstitusiyanın 92-ci maddəsinə əsasən 1 il müddətinə icazə verilməsi xüsusunda bilgilərinə təqdim edirik. Ermənistan Kəlbəcərin təhvil verilməsi üçün 25 noyabrə qədər vaxt istəyib. Humanizm mövqeyi nöqtəyi nəzərindən Azərbaycan Ermənistana daha 10 gün möhlət verib. Bəs 10 günlük möhlət istəyi ermənilərin növbəti hiləsi ola bilərmi? Məsələ ilə bağlı redaktoraza açıqlama verən millət vəkili Fazil Mustafa ermənilərin istənilən hiləsinə qarşı sərt tədbirlərin görüləcəyini bildirib. Ermənilər dekabr ayının 1-nə qədər istədikləri hiləni təxribatı edə bilərlər. Lakin bunu edəcək təqdirdə onların başına Osmanlı yumruğu dəyəcək. Bəlkə o zaman başa düşərlər ki, Azərbaycanla hilə və təxribat dili ilə danışmaq olmaz. Necə ki, 30 ildən sonra ağır zərbəni aldılar. Bizə lazımdır ki, onlar dekabrın 1-nə qədər üzərlərinə götürdükləri öhdəlikləri yerinə yetirsinlər. Əgər yerinə yetirməsələr, Azərbaycan öz bildiyi kimi hərəkət edəcək. Millət vəkili Ermənistana 10 günlük möhlətin verilməsinə görə vətəndaşların narahatlığına da toxunub. İnsanların narahat olmaları normaldır. Məncə elə narahat olsalar yaxşıdır. Çünki bu narahatlıq hissi ilə proseslərə daha çox dəstək verib, mübarizəni davam etdirəcəklər. Unutmamalıyıq ki, məsələ hələ tam həll olunmayıb. Müharibə qutarsa da ermənilər dayanmayıb. Əgər Rusiya erməni qoşunlarını Dağlıq Qarabağdan çıxara bilməsə, Azərbaycan ordusu bu işi özü həll edəcək. Biz Rusiya ilə hansısa konfliktə getmədən ermənilərin çıxarılması məsələsinin onların öhdəsinə buraxdıq. Təbii ki, həll edə bilməsələr, Azərbaycan bu məsələ öz mövqeyini ortaya qoyacaq. Bunun başqa yolu yoxdur. Lakin hələlik qoyulan müddətin sona çatmasını gözləməliyik.